Baş gicəllənmə pasientlərdə tez-tez rast gəldiyim bir haldır ki, əksər vaxtı pasientlər özləri də başa düşmürlər ki, baş gicəllənmənin səbəbi nədir? Və burada təbii ki, həkim peşəkarlığı da çox önəm daşıyır ki, həkimə doğru düzgün diaqnoz qoyub və müalicəni aparmasıdır. Həqiqi baş gicəllənmə vertigo adlanır ki, vertigo zamanı pasientin bədən pozisiyasının dəyişməsindən asılı olaraq meydana çıxır ki, yəni pasient başını aşağı əyirsə və ya yuxarıya qaldırırsa, yataqda uzanarkən, sağa və sola çevrilərkən, səhərlər yuxudan oyandıqda anidən yataqdan qalxırsa, bu zaman fikrini belə ifadə edir ki, ətrafındakı əşyalar başımın ətrafında fırlanır. Və bu zaman pasientdə kəskin baş gicəllənmə, ürək bulanma, qusma və eyni zamanda tərləmə müşahidə edilir. Buna biz xoşxəstəlik pozisyon baş gicəllənmə deyirik. Digər hallarda, əgər pasientdə qan təzyiqi aşağıdırsa və yaxud qan şəkəri aşağıdırsa, ürək damar xəstəlikləri varsa, dəmir çatışmazlığı varsa, panik ataqlı xəstələrdə, eyni zamanda hərəkət xəstəliyi, yəni avtomobildə, təyyarədə gedərkən davamlı hərəkətlər edirsə, bu zaman pasientlərdə baş gicəllənmə müşahidə edilə bilir. Və ən çox rast gəldiyimiz baş gicəllənmə psixogen baş gicəllənmədir ki, bu depressiyalı xəstələrdə gün ərzində gərgin, panik stres keçirən pasientlərdə müşahidə edilir ki, onlar da öz fikirlərini belə ifadə edir ki, doktor, başımızın içi sanki axır və fırlamanı biz başımızın içərisində hiss edirik. Əgər sizin də bu tip şikayətləriniz varsa, vaxtında həkim nevroloqa müraciət edin, sağlam başla həyatınıza davam edin.